Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Bugünkü qonağımız Real Partiyası icra katibi Natiq Cəfərlidir. Natiq bəylə ölkə gündəmini müzakirə edəcək. Ölkə gündəmi isə təbii ki, seçkilərdir. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Natiq bəy, xoş gördük. Xoş gördük. Necəsiz? Təşəkkür edirəm dəvətinizə görə də ayrıca təşəkkürümü bildirirəm. Çox sağ olun. Seçki günü sizin dairədə nə baş verdi? Seçki necə keçdi ümumiyyətlə? Əgər qlobal dəyərləndirsək ölkə üzrə əvvəlcədən, seçki, mən çox eşidirəm ki, deyirlər ki, bu çox bərbad, öncəkilə seçkilərdən də bərbad keçirildi. Əslində, elə öncəkilər necə keçirildi, elə də keçirildi. Yəni, bunun nə bərbad tərəfi var, nə yaxşı tərəfi var. Yəni, ölkədə bu illər ərzində seçkilər necə saxtalaşdırılırdısa, necə keçirilirdisə, 9 fevral seçkiləri də elə keçirildi. Və ən böyük problem də odur. Çünki seçkilərdən öncə ciddi gözləntilər yaranmışdı, ciddi bir gözləntilər formalaşmışdı ki, bu seçkilər fərqli seçki sürəci olacaq. Fərqli insanların fərqli kampaniyalarını gördük. Seçki sürəci də doğrudan da çox maraqlı keçdi ölkədə. Çoxlu sayda gənclər qoşuldu, həm namizəd kimi, həm müşahidəçi kimi. Tək elə bizim Cümhuriyyətçilər İttifaqının müşahidəçilərinin sayı az qalı 3000-ə yaxınlaşdı. 3000 könüllü qoşuldu bu prosesə. Yəni kifayət qədər ciddi proses var idi və insanlarda bir ümid yaranmışdı, bir inam yaranmışdı ki, bu seçkilər digər seçkilərdən fərqli olacaq. Və bu anlamda fərqli heç nə baş vermədi. Bugünə qədər son 25 ildə müstəqillikdən üzübəri hansı seçkilər necə saxtalaşdırıldısa, hansı üsullardan istifadə olunurdusa, aşağı-yuxarı o üsullardan istifadə olundu. Yeganə fərq oydu ki, aktivlik çox aşağı idi ümumilikdə. Həm bu hava şəraiti ilə də bağlı idi, insanların ümidsizliyi, inamsızlığı ilə də bağlı idi qlobal anlamda. Təqribən 8-10%, 12% maksimum civarında aktivlik var idi dairələrdə. Və bunu 5 dəfəyə yaxın artırdılar, təqribən 50%-ə qədər yazdılar. Amma daha çox artırmağa, belə deyək, cürətləri çatmadı. Çünki bundan öncəki seçkilərdə 65-70% aktivlik yazılırdı. Bu dəfə yəni, o qədər artıra bilmədilər. Yəni, bu yeganə fərq bundan ibarət idi. Bir də fərq nədən ibarət idi? Bu seçkilərdə 9 fevralda təqribən saat 5-6-nın yarısına qədər bəzi məntəqələrdə aşağı-yuxarı normala bənzər seçkilər keçirilirdi. Yəni, bəzi məntəqələrdə. Hətta bir məntəqələrin az qala yarısında belə deyəmək mümkünsə. Nə baş verdisə, təqribən saat 5-dən sonra başladı proses və bir də səslərin sayılması, əsas müşahidə edilməli olan proses tamamilə bərbat bir vəziyyətdə keçirildi və ənənəvi olaraq sonda bir çox saxtakarlıq faktları ilə rastlaşdıq. O ki, qaldı mənim dairəmə. Mənim dairəmdə, yəni, nə geniş ictimaiyyətin, nə dar ictimaiyyətin, nə internet izləyicilərinin tanımadığı Yeni Azərbaycan Partiyasından bir xanımı deputat təyin elədilər. 26 yaşlı bir xanımdır və ümumiyyətlə haqqında məlumat yoxdur. Bəzi internet saytları hətta təbrik yazmışlar, plakat şəklini qoymuşlar, başqa şəklini tapa bilmirlər, yəni seçki plakatlı şəklini qoymuşlar. Yəni, heç kimin tanımadığı bir insanın oradan təyin olunması ən azından mənim dairəmdə saxtakarlığın nə qədər çox güclü olduğunun sübutudur. Mənim əlimdə 37 məntəqə var idi mənim dairəmdə. Mənim əlimdə 23 protokol var günü bugün. 14 protokol ümumiyyətlə verilməyib. Yəni, ala bilmədik. Bizim müşahidəçiləri çıxartdılar, qapıları bağladılar, ümumiyyətlə vermədilər. 23 protokol, əlimizdə olan 23 protokolun möhürlü və imzalı protokolların həmin məntəqələr üzrə rəsmi, MSK-nın rəsmi saytındakı olan məlumatlar arasında fərq var. Yəni, başqa saxtakarlığı qoyuram bir qırağa. Yəni, bizim əlimizdə möhürlü, imzalı protokol var. Həmin məntəqə ilə bağlı MSK-nın saytında baxırsan ki, tamam fərqli rəqəmlərdir. Bizim əlimizdə olan 23 protokolun MSK-dakı analıqlarını müqayisə elədik. Həmin xanıma təqribən 1300 artıq səs yazılıb. Hətta bizim əlimizdə olan protokollarda belə 1300 artıq səs yazılıb. Hələ bizim əlimizdə olmayan protokollarda nə oyun çıxardıblar, onu Allah bilir. Yəni, dairədə kifayət qədər saxtakarlığın olduğu aşkardır. O 23 məntəqə ilə də bağlı əlimizdə olan faktları mən bugün hazırladım, şikayətlərimi hazırladım. Yeri gəlmişkən onu da deyim ki, bizim dairədən namizəd olan digər 6 nəfər də bu prosesə qoşulub, namizədlər. Və biz birlikdə bir bəyanat da qəbul eləmişik və
bir yerdə də MSK-ya və DSK-ya müraciətlərimiz olacaq. Yəni, hüquqi sürəci davam etdirəcəyik və mənim əlimdə olan faktlarla artıq o dairənin ləğv olunmasına kifayətdir. Çünki əlimizdə olan möhürlü protokolların və MSK-dakı olan rəqəmlərin müxtəlif olması artıq o məntəqələrdə saxtakarlığın olmasının əyani sübutudur. Yəni, əlimizdə olan bütün faktları təqdim edəcəyik və bu faktlar əsasında həmin dairənin ləğv olunmasına çalışacaq. Amma yenə təkrar, mənim üçün şəxsən mənim dairəmdə olan vəziyyət o qədər də önəmlidir. Təbii ki, önəmlidir. Mən komandama da yenə təşəkkür edirəm. Mənə səs verən 1800-dən çox insan real səs verib, mənə onlara təşəkkürümü bildirirəm. Amma məni qayğılandıran məsələ odur ki, Azərbaycanda 9 fevral seçki institutunun tabutuna vurulmuş son mismar oldu. Yəni, seçki institutunun tamamilə məhv olduğunu göstərdi. Bu, kimə lazım idi? Nəyə görə belə elədilər? Bu, açıq suallardır. Natiq bəy, üzr istəyirəm. Bu, biz bilirik ki, dünya praktikasında seçki institutunun məhv edilməsi xaosla nəticələnir. Əlbəttə, əlbəttə. Sizcə, bizdə də bu baş verəcəkmi? Heç kim bunu istəməz təbii ki. Biz heç vaxt istəmərik ki, Azərbaycanda xaos olsun. Amma dünya tarixinə baxanda, dünya ölkələrinin tarixinin təcrübəsini öyrənəndə görürük ki, seçki institutu məhv olmuş ölkələri də istər-istəməz xaotik vəziyyət olur. Seçkilərdən öncə bir çox efirlərdə də bunu təkrarlamışdım. Sizin efirdə də səhv eləmirəmsə səsləndirmişdim. Bu çox vacib bir məsələdir. Seçki institutu pis-yaxşı çalışmalıdır. Pis-yaxşı çalışmalıdır. Əla çalışmalıdır, yaxşı çalışmalıdır. Hamımız bunun üçün işləməliyik, bu heç. Amma ən azından seçki institutuna inam tamamilə yerlə bir olmamalıdır. Həmin ölkələrdə, dünya tarixində də görünür, həmin ölkələrdə xaotik vəziyyət olur. Ya hərbi çevrilişlər olur, ya xalq üsyanları olur, ya saray daxili çevrilişlər olur. Müxtəlif hadisələr baş verir. Yəni, elitələrin mübarizəsi gedir, elitələrin hətta müharibəsi gedir, vətəndaş müharibəsi olur, vətəndaş qarşıdurması olur. Yəni, bütün tarix bunu sübut edir. Və seçki institutunun zaten yaranmasının da səbəbi buydu. 850 il bundan öncə Karta Magna'nın İngiltərədə ilk seçkilərin ilkin onlar haqqında hüquqi məlumat veriləndə parlamentin yaradılmasında da əsas nə idi? Əsas o idi ki, bu institut olmasa kraliyyətlə zadəganlar arasında və xalq arasında uçurum var idi. O uçurumu doldurmaq üçün bir parlament tipli bir şey yaratmağı, yəni kralın, monarxiyanın dinləyəcəyi bir institut yaratmağı planlaşdırdılar. 18-ci, 19-cu, 20-ci əsrdə də bu seçki institutunun formalaşması da bununla əlaqədar idi. Yəni, hakim mütləqlər, o vaxt monarxiyalar idi çox yerdə. Oturdular, fikirləşdilər ki, əgər seçki institutu tamamilə olmasa, insanların seçkidə iştirakını təmin etməsək, sonda inqilablar olacaq, müəyyən proseslər olacaq, ciddi şəkildə xaotik vəziyyət yaranacaq. Və insanlara seçki hüququnu məhz ona görə verdilər. Və insanlar da ona görə seçki hüququnu qazanmaq üçün mübarizə apardılar. Bizdə seçki hüququnu paylayıblar deyə vaxtı ilə, tarixən. Biz seçki hüququ uğrunda təəssüf ki, mübarizə aparmamışıq. Çox fəxr edirik ki, 18-ci ildə bizim doğrudan da tariximizin qızıl səhifəsi olan Cümhuriyyətdə, məsələn, xanımlara səs vermə hüququ verildi. Amma bu, dünyada ilklərdən biri idi, bir trend idi. Bizim o mütəfəkkirlərin çox gözəl dünyanı anlamasının nəticəsi idi. Amma gəlin açıq danışaq, 18-ci ildə bəyəm Azərbaycan xanımları seçki hüququ istəyirdi. Heç xəbərləri yox idi bu məsələdən. Və ondan sonra Sovetlər gəldi, seçki hüququnu marginallaşdırdı. Seçkini tamamilə formallaşdırdı, seçki hüququnu formal bir vəziyyətə gətirdi. Bunun üçün də biz mübarizə aparmadıq. Biz müstəqillikdən sonra da seçki institutu ilə bağlı mübarizəmiz çox zəif oldu, çox təəssüf ki. Biz o institutun dəyərini, qiymətini bilmədik. Və indi 9 fevralda həmin institut demək olar ki, bastırıldı ölkədə. Və bu da ölkənin gələcəkdə radikallaşmasına, daha radikal hal almasına şərait açdı, qapını açdı. Azərbaycan hakimiyyəti çox ciddi şəkildə düşünməlidir. Papaqlarını, qabaqlarını qoyub düşünməlidirlər ki, bu ölkəni hara aparırlar. Yəni, burada bir çox suallar var da. Məsələn, mən 3 gündür artıq dünya mediasının bir çox nüfuzlu media nümayəndələri zənglər olur. Almaniyadan, Avropadan, Britaniyadan, Amerikadan. Və hamını eyni sual maraqlandırır ki, niyə buraxılmışdı bu parlament? Nə baş verdi ki, eyni adamları təzdən oraya yığdılar? Bu seçkilərin önəmi nə idi? Niyə erkən seçkilər keçirildi? Yəni, məntiq olmalıdır. Hər bir addımın məntiqi olmalıdır. 82 nəfər köhnə parlamentin üzvləri namizədlik vermişdilər. Bunların 81 nəfəri yenidən deputat təyin edildi.
Tək bir nəfər keçmədi, o da Mehman Hüseynovun məşhur o videosundan sonra. Hı. Fərəcin, belə deyək, qələmini sındırdılar. Amma digərləri keçdi, hansılar ki, qapılardan qovulurdu, görüşlərdən qovulurdu, videolar yayılırdı, insanlar arasında hörmətləri yox, izzətləri yox. Hətta prezidentin özü çıxışlarının birində dedi ki, deputatlar var ki, illərlə, 5 ildə, 10 ildə, 15 ildə otururlar, insanların ayağına getmirlər, insanların problemləri ilə maraqlanmırlar və bu parlamentdə belə insanlar təmsil olunmamalıdır. Nə baş verdi bəs? 81 nəfər yenidən az qala 100%-a yaxın nəticədir. 82-si vermişdi, 81-i yenidən deputat oldu. Və həmin deputatlar bu parlamentin buraxılmasına səs verən deputatlar idi. Xatırlayın, o parlamenti niyə buraxmışdılar? Prezidentin apardığı islahatlara ayaq uydura bilmirlər. İslahatlara mani olurlar. Belə çıxır ki, islahatlara mani olanlar yenidən parlamentə təyinat alıb, yenidən islahatlara mı mani olacaq? Zaten ölkədə islahat zadı yox idi. Və islahat hekayəsini qurmağa çalışan hakimiyyət var idi. İslahat hekayəsini qurmağa çalışan hakimiyyət öz əməlləri ilə, 9 fevralda baş verənlərlə bu hekayəni də sıfırladı. Bu hekayə də ittibatdır. Yəni, bundan sonra belə bir hekayəyə inanan, belə bir hekayəyə qulaq verən olmayacaq. Nə ölkə daxilində, nə ölkə xaricində. Natiq bəy, exit poll-un nəticələri açıqlanandan sonra sizin də adınız və partiyadaşınız Elkin Qədirinin də adı həmin siyahıda var idi və belə deyim, xüsusi bir məntəqələr, dairələr var idi ki, diqqət orada idi. Onlardan biri də sizin dairə idi. Və anında sosial şəbəkələrdə, belə deyim, hücum xarakterli statuslar başladı ki, real satıldı, realın iki adamı düşdü parlamentə və daha sonra səhərsi gün sizin adınızı həmin siyahıda görmədik. Ümumiyyətlə, necə düşünürsünüz? Bu ittihamlar haqlıdırmı? Ümumiyyətlə, Natiq Cəfərlinin və Elkin Qədirlinin parlamentə düşməsində nə problem var ki? Əslində, o exit poll-la bağlı bir sayt səhv eləmirəmsə yaymışdı. Mənim imkanım olmurdu belə monitoring eləməyə. Məni söyən insanlar isti evlərində çay qarşısında oturub, kompüter, çay içə-içə kompüter qarşısında oturub yekə başlıq eləyəndə mən həmin an məntəqələrdə səsimi qorumaqla məşğul idim gecə saat 2-yə qədər. Səsim də batmışdı, 40 saat yatmamışdım, ondan öncəki gecədə yatmamışdım, həmin gecədə yatmamışdım və mən səslərimi qorumağa çalışarkən mənim müşahidəçilərim çox belə əjdaha insanlar idi, onlar çox ciddi şəkildə müşahidə aparırdılar. 23 məntəqənin ona görə bir çoxla mən udmuşam. Mənim protokolları olmayan məntəqələrdə uduzdurublar, əsasən də ordunun və məhbusların səs verdiyi məntəqələri həmin xanımın adına yazıblar. Və bu da absurddur. Siz məhbus düşünə bilərsinizmi ki, yapın namizədinə səs versin? Hökumət tutub basıb da onu türməyə. Hökumətin adamına səs verən məhbus düşünürsünüzmü? Yəni, bu da absurddur, yəni. Ən azından bu da absurddur. Və o insanlara mənim deməyə sözüm yoxdur artıq. Yəni, adam bezir, utanır. Onların yerinə utanır da. Realın, əgər danışıb mandat alsaydı, bir 5 mandat alardı heç olmasa, 10 mandat alardı. Nə bilərdi ki, nəyə görəsə danışırıq da. Elkin Qədirli haqqında da yazmışam, dünən də yazmışam. 4 dəfə mandatdan imtina etmiş adamdır. 4 dəfə. Bu dəfə də hələ Real onunla bağlı mövqeyini açıqlamayıb. Real Cumhuriyyətçilər İttifaqı mövqeyini açıqlamayıb. Elkinin öz mövqeyidir ki, parlamentə getmək istəyir. Amma bizim mövqeyimiz hələ açıqlanmayıb. Dünən yazdığım, mənim dost özü də qeyd elədim orada. Bunu real üzvü kimi yazmamışdım. Bir dostum haqqında yazı kimi yazmışdım. Erkinlə mən 16-17 ildir dostluğumuz var. Və bizim bununla bağlı xüsusi rəyimiz də olacaq, xüsusi mövqeyimiz də olacaq. Cumhuriyyətçilər İttifaqının xüsusi rəyi və real partiyasının xüsusi mövqeyi olacaq. Amma sanki bir qrup insanlar var, bəziləri də, bir çoxları hətta, mən bəziləri deməzdim, Avropada, Amerikada, Kanadada yaşayırlar, çox yaxşı iş görüblər, heç kim onları qınamır. Sanki onlarda bir kompleks hissi var o insanlarda ki, bu adam gecə saat 2-də məntəqə qarşısında, fevralın soyuğunda mübarizə aparır. Mən heç yalandan spravka almışam o partiyadan, bu partiyadan, arayış almışam, gedib oturmuşam Almaniyada və yaxud da başqa bir ölkədə. Mən özümə haqq qazandırım ki, mən buna görə getmişəm ölkədən ki, ölkədə görürsüz nələr baş verir. Və o insanların, insanları mitingə səsləməyə, seçkiyə getməyin deməyə haqları yoxdur. Sadəcə haqları yoxdur. Adam var mənə yazıb, Monrealda yaşayır. Yazır ki, bəy, azadlıq meydanına getmək lazımdır. Qardaş, otur təyyarəyə, gəl bir yerdə gedək. Azadlıq meydanına niyə çıxmırsız mənə iradını Monrealdan bildirə bilməzsən, Torontodan bildirə bilməzsən, Londondan bildirə bilməzsən. Sən heç olmasa bizim apardığımız işə görə kömək eləmirsən, özün bilərsən. Heç olmasa buna qara yaxma. Qara yaxma. Real partiyasının, yenə təkrarlayıram, mövqeyi Elkin Qədirli ilə bağlı açıqlanacaq rəsmi mövqeyi. O da niyə gözləyirik? Çünki Elkin özü
qalib olmasına baxmayaraq, bu da ölkə tarixində bir ilkdir, bir neçə məntəqə ilə bağlı şikayət verib, onun ləğv olunmasını istəyir. Əgər o məntəqələr ləğv olunacaqsa və ləğv olunarsa daha doğrusu, bəlkə o nəticələrə də təsir edəcək, bəlkə MSK-nın yekun qərarını Konstitusiya Məhkəməsi təsdiq eləməyəcək, bəlkə dairə ləğv olunacaq, biz bilmirik. Və ona görə də o yekun qərar təsdiq, Konstitusiya Məhkəməsi təsdiq etdikdən sonra Erkinlə bağlı partiya mövqeyi olacaq, Cümhuriyyətçilər İttifaqının mövqeyi olacaq. Amma Erkinin ora gedib-getməməyini mən özüm-özlüyümdə analiz elədim. Özüm-özlüyümdə analiz elədim ki, getməyinin xeyri nədir, getməməyinin xeyri nədir? Təbii ki, getməməyi 5 günlük, 6 günlük maksimum Erkinin sosial şəbəkələrin qəhrəmanına çevriləcəkdir. Eşq olsun, bəy səndən yoxdur, bəy bir dənə sən bəy. 5 gün, 6 gün. Sonradan hamının yadına düşəcəkdir ki, filan vaxt başqa söz deyib Erkin, filan vaxt bir söz deyib, başlayacaqlar onu yenə təhqir eləməyə. Yəni, budur, bu qazancımız bu olacaqdır. Amma onun orada iştirakından şəxsən mənim bir cəmiyyət üzvü kimi, aktiv cəmiyyət üzvü kimi, bir siyasətçi kimi qazancım nə ola bilər? Biz keçən il xalqı maraqlandıran, 3 qanun layihəsi hazırladıq ki, parlamentə təqdim eləyək. 43 min imza toplamışdı, 42.300. Və onu çox əziyyətlə topladı. Açığını sizə deyirəm, çox əziyyət. Halbuki sosial məsələlər idi, insanları düşündürən məsələlər idi. Yəni, o əziyyətlə topladıq, düzdür, parlament onu qəbul etmədi, amma o kampaniyanın nəticəsi olaraq implementasiya haqqında qanun qəbul olundu. Yəni, Konstitusiyanın o maddəsi necə işləməlidir, onunla bağlı 10 ildir yadlarından çıxmışdı Konstitusiyaya dəyişiklik edib. Bu da absurddur. Bir ölkədə Konstitusiyanı dəyişəsən, 10 il o Konstitusiyanın implementasiyası haqqında qanun qəbul eləməyəsən. Bu, hakimiyyətin Konstitusiyanı necə heçə saydığının göstəricisidir. Yəni, biz heç olmasa ona nail olduq ki, o qanun qəbul olundu. İndi biz təsəvvür eləyin ki, Erkin bir qanunvericilik təşəbbüs hüququ var deyə artıq. O 40 min imzaya ehtiyac qalmır. Biz istənilən halda qanun layihələrini hazırlayıb, təklif eləyə bilərik parlamentə və bunu ictimailəşdirəndən sonra hökumətin boynunun borcu olacaq ki, o qanun layihələrini niyə qəbul etmədiyini izah eləsin. Niyə pulsuz təhsili qəbul etməyəcək, niyə sosial müdafiə haqqında qanunu qəbul etməyəcək, niyə başqa bizim təkliflər, mer seçkiləri haqqında qanunu qəbul etməyəcək, niyə? Qoy çıxsınlar, canları çıxsın, izah eləsinlər. Yəni, bunun bu üstünlüyü var. İkinci mənim özüm peşəkar marağım nədən ibarətdir? Mən neçə ildir zülüm çəkirəm, hər büdcə zərfi açıqlananda mən o sənətləri ala bilmirəm. Çünki o sənətlər publik deyil, ictimai deyil, 1200 səhifəlik böyük bir zərfdir və onu ancaq deputatlara paylayırlar. Əvvəllər bəzi deputatlar çəkinmirdilər, verirdilər, sonradan onlar da qorxdular, çəkindilər, bilmirəm nədəndir, əlaqəni kəsdilər. Heç olmasa o zərfi alacaq, o büdcənin içinə baxa biləcəyi və onu ictimailəşdirə biləcəyi və insanlara deyə biləcəyi ki, bu büdcədə hansı problemlər var. İndi biz ümumi danışmağa məcburuq büdcə rəqəmləri ilə bağlı. Yəni, bir neçə üstünlüklərini bilirəm. Hətta zarafatla dünən onu da axır deməyə məcbur oldum ki, sabah bəlkə məni həbs eləyəcəklər. Millət vəkili kimi gəlib polisə mənim oradan çıxarılmasına yardımcı ola bilər, ya mənim hüquqlarımı qoruya bilər. Yəni, bunun üstünlüklərini görürəm. Hə, mənfi cəhətləri də var. İmic məsələsi var, Erkin Qədirlinin özünün imic məsələsi var. Amma bu, başqa bir adam olsaydı, imic məsələsini önə çəkərdim. Amma mən bildirəm, dəqiq bilirəm ki, bu adam 4 dəfə mandatdan imtina edib. Və deyirlər ki, nəyə görə onda Erkin Qədirlini parlamentdə görmək istəyir hakimiyyət? Bilmirəm. Mən bəlkə də öz versiyamı deyə bilərəm. Bugün hakimiyyətdə təmsil olunanların bəlkə də bir 70-80%-ni Erkin dərs deyib. Erkin onların müəllimi olub. Və heç bir qəpiyə rüşvət almayan və universitetdə ad çıxarmış bir müəllim olub. 26 yaşında BMT-nin Azərbaycandakı koordinator olub və 3 il prezident aparatında oturub. Yəni, o hakimiyyətdə təmsil olunanların şəxsi münasibətləri olub, nazirlərlə, şöbə müdürləri ilə. Bəlkə də Erkinin tələbələri, bəlkə də Erkinin o vaxt tanıdığı insanlar Erkinə daha xoş münasibət bəsləyirlər və onun orada təmsil olunmasına pis baxmırlar. Bu bizim mi günahımızdır? Bizim günahımız deyil. Amma yenə təkrar edirəm, partiya olaraq da, ittifaq olaraq da iştirakla bağlı bizim hələ net qərarımız yoxdur. Natiq bəy, Erkin Qədirli belə bir status yazdı ki, məni söyməyi bitirdikdən sonra xəbər eləyin, mənim sizə, sizin mənə ehtiyacınız olacaq bir yerdə işləyək. Ardınca İlqar Məmmədov insanları 16 fevralda mitingə səslədi ki, gəlin birliyinizi nümayiş etdirək. Sizcə xalq həm Erkin Qədirlinin, ümumiyyətlə, realın ardınca gedəcəkmi? Əslində, bu bizim boynumuzun borcuydu. Biz seçkilərdən öncə elan etmişdik ki, total saxtakarlıq baş verəcəksə,
mitingə çağırış edəcəyik. Və Erkin Qədirlinin statusundan öncə idi İlqarın statusu, siz dediniz sonra, amma öncə yazmışdı. Yəni, seçkidən həmən sonra İlqarın elə bir yazısı var idi ki, 16 fevralda hamını mitingdə iştirakə dəvət edirik. Və çox sağ olsunlar, sonradan digər partiyalar və qruplar da qoşuldu. Müsavat partiyası qoşuldu, D18 hərəkatı qoşuldu və biz birgə bu mitingin təşkili ilə bağlı qərar verdik və dünən Bakı Şəhər İcra Hakimiyyətinə müraciət qəbul elədik. Amma burada bir ziddiyyətli məqam da mən görmürəm. Nədən görmürəm? Çünki bir anlıq təsəvvür eləyin ki, seçildiyi təsdiqlənmiş namizədin özü seçki saxtakarlığında olan mitingdə iştirak eləyir. Və dünyanın diqqətini bura cəlb eləyir ki, bir nəfər mənlə deyil, seçkilər saxtalaşdırılıb. Və təsəvvür eləyin ki, həmin namizəd həmin sözləri Milli Məclisin tribunasından da deyir. Yəni, bu üstünlüklərdən istifadə etmək mümkündür, təbii ki. Amma xalq mitingə gələcəkmi, gəlməyəcəkmi bilmirəm. Açığı bilmirəm. Mən çox istərdim ki, insanlar bugün daxillərində olan qəzəbi rasional yönətsinlər. Yəni, xaosa yox, dinç, sivil, konstitusion etiraz haqqının qorunmasına yönətsinlər. Çünki açığını sizə deyim, bu seçkilərə insanlar az gəldi. Çox az gəldi. Yəni, yenə təkrarlayıram, bir 10%-ə yaxın maksimum seçici iştirak elədi, real seçici iştirak elədi bu seçkilərdə. Yəni, seçkiyə gəlməyən seçici mitingə gələcəkmi? Bilmirəm, düşünmürəm. Açıq, bu haqda bir fikrim yoxdur. Amma ən azından seçkilərdə haqqının pozulduğunu düşünən insan ən azından öz səsini də qorumağa, öz sözünü də deməyə borcludur. Çünki bu vətən bizimdir, bu ölkə bizimdir, bu dövlət bizimdir. Biz bugün seçkinin üstünü bərpa etməsək, İnandırıram sizi ki, bir neçə ilə, mən bir neçə aya bilmirəm, nə vaxtsa ölkədə xaotik proses olacaq və bundan ən çox ucuzan da iqtidar olacaq. Ən çox ucuzan da indiki iqtidarda olan şəxslər olacaq. Və bu seçkilərin məsuliyyəti də prezidentin üzərindədir. Nəyə görə? Gəlin, açıq danışaq. Bundan öncəki seçkilərdə belə bir fikir formalaşırdı həmişə ki, köhnə bir komanda var, Sovetdən qalma bir komandadır, Ramiz Mehdiyevin rəhbərliyi altındadır, onlar seçkilərə nəzarət edirlər, düzürlər, qoşurlar, nələrsə edirlər. Bugün onlar yoxdur. Ya sübut eləməlidir indiki iqtidar ki, onlar hələ də ayaqdadır və buna müdaxilə ediblər və onları silib süpürməlidir, həbs eləməlidir, cəzalandırmalıdır. Ya da ki, 9 fevral rəzalətinin məsuliyyəti indiki hakimiyyətin birbaşa üzərində qalacaq. Və indiki hakimiyyət də anlamalıdır ki, 21-ci əsrdə internetin, smartfonların olduğu dövrdə belə seçki keçirmək olmaz. Ya gərək hamının əlindən smartfonları yığışdıralar, interneti bir mərkəzdən söndürələr və Şimali Koreyada olduğu kimi, Şimali Koreyada Braziliya ilə dünya çempionatında oynayanda 2-1 olmuşdu hesab. Şimali Koreyanın vurduğu qolu Şimali Koreya televiziyası göstərmişdi və elan edilmişdi ki, Şimali Koreya Braziliyanı 1-0 udub. Və xalq da buna çox sevinmişdi. Çünki internet yox, xəbər yox, heç nə yox. Yəni, siz ölkəni o günə qoyunmalısınız. Bir başdan söndürməlisiniz interneti, smartfonları insanların əlindən almalısınız. Ondan sonra bu tipli seçki keçirə bilərsiniz. İndiki nəslin, yeni nəslin qarşısında internet olan yerdə, smartfon olan yerdə belə seçki keçirmək olmaz. Ona görə də bununla da bağlı ciddi nəticə çıxarılmalıdır indiki hakimiyyət. Natiq bəy, dünən MSK-nın qarşısında etiraz aksiyası oldu. Polis müdaxilə elədi həmin aksiyaya və iştirakçıları aparıb 20-ci sahə ərazisində düşürdülər ki, bəs özünüz gedərsiniz, elə deyiblər onlara və içəridə yaralı şəxs də olub. Ümumiyyətlə, bu prosesə, insanların etirazına və polisin müdaxiləsinə, həmin prosesə sizin münasibətiniz? Mən özüm də oradaydım və müdaxilənin başlaması anında mən avtomobillə getmişdim. Və mənim avtomobilimi həmin yerdən uzaqlaşdırmaq istəyirlər. Bir 40 metr, 50 metr təqribən aralı saxlamışdım. Yer də yox idi saxlamağa. Düzdür, mən açığım deyim ki, ikinci cərgədə saxlamışdım və yanında qayın maşını, nömrəmi qışqırırdı. Və mən yaxınlaşdım, aparmaq istəyirlər maşını. Mən yaxınlaşdım, dedilər, çək qırağa. Mən maşını qırağa çəkən kimi həmin müdaxilə baş verdi və insanları avtobusa doldurub apardılar. Təəssüf ki, onların yanında ola bilmədim, amma etirazımı da bildirdim və həmin yerdə çıxışlarım da oldu. Söhbət ondan gedir ki, polis sərnişin daşıma nəqliyyat agentliyi deyil. Yəni, pulsuz insanları aparıb bayılda düşürtməklə deyil. Yəni, bu polisin işi deyil. Və bir də dincə etiraz haqqı, vətəndaşın təməl haqqıdır. Prezident özü çıxışında dedi ki, namizədlər narazıdırlarsa, seçkilərdən narazılıq varsa,
buyursunlar, etiraz eləsinlər. Və orada da bir neçə, təqribən 10-12 nəfər namizəd var idi, yəni bizim aramızda orada, etiraz eləyənlər arasında. Yəni, nə baş verəcəkdi ki, orada belə sərt müdaxiləyə ehtiyac yaransın? Yəni, yenə təkrarlayıram, elə bil ki, sanki bizim hakimiyyətin böyük bir qismi, ən azından daxildəki böyük bir qrup və elita hələ də ölkənin 90-cı illərdə olduğunu düşünür. Hələ də elə bilir ki, 20-ci əsrdir, hələ də elə bilir ki, 90-cı illərdir, hələ də elə bilirlər ki, yalanla, palanla bu işlərin üstünü örtmək olar, hələ də elə bilirlər ki, çıxıb insanlara televiziyalarda dediklərinə hamı inanır. Yəni, belə bir təsəvvür yaranıb ki, sanki bunlar tamamilə xalqdan, cəmiyyətdən və reallıqdan uzaq düşüblər. Və məşhur adamlardan birinin fikri kimi bunu ifadə etsək, deyir, hakimiyyəti itirənlər həmişə ilk ölbədə reallıq hissini itirirlər. Sanki indi Azərbaycan hakimiyyəti reallıq hissini itirir. Və Azərbaycanda, dünyada nə baş verir, onu dərk eləyə bilmir. Və bu, yenə təkrar edirəm, əgər daxildəki çəkişmələrin elitaların nəticəsidirsə, burada bizim günahımız yoxdur. Vətəndaş olaraq bizim nə günahımız var? Gedin öz aranızda davanızı aparın və kim kimdən güclüdür biz bilək. Və əgər təxribatçılar varsa, müəyyən qruplar varsa, onu da təmizləyin, həbs eləyin, cəzalandırın, insanlar da görsün ki, doğrudan da belə bir hadisələr baş verir. Əgər bu olmayacaqsa və 9 fevral necə gəlib, belə də qutaracaqsa, elə də bitəcəksə, bunun məsuliyyəti birbaşa prezidentin və indiki komandanın üzərinə düşəcək və Azərbaycanın imici üçün çox böyük ləkədir. Çox böyük ləkədir. Mən sizin efirinizdə də demişəm, digər efirlərdə də demişəm, bu seçkilər Azərbaycanda yeni bir səhifənin açılması üçün ciddi bir şans idi. Böyük bir şans idi və beynəlxalq imicin düzəlməsi üçün böyük şans idi. Çünki Paşinyan hakimiyyətə gəldikdən sonra işğala demokratik doyunq indirir adam. Hər yerdə danışırlar ermənilər ki, biz Azərbaycanın tərkibinə Dağlıq Qarabağı qaytara bilmərik, çünki avtoritarizm var, seçki yoxdur, insan haqları pozulur, polis müdaxilələri var, qanunsuzluq var, məhkəmə müstəqil deyil. Sanki onların dediklərini haqlı çıxartmaq üçün bax, əllərindən gələni edirlər. Sabah biz Dağlıq Qarabağı necə qaytaracaq? Dağlıq Qarabağla bağlı hansı addımların atılmasına dünyadan bizə legitim dəstək gələcək? Yəni bu seçkilər həm də Qarabağ üçün bir savaş idi. Biz təəssüf ki, o savaşı yenə ucuzduq. Natiq bəy, təşəkkür edirəm vaxtınız. Sağ olun, mən təşəkkür edirəm. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Real Partiyası icra katibi Natiq Cəfərli idi. Sağ olun, salamat qalın.